hicranın sert kederini. Benim yalgız evime seninle bir girey, ümidim var sana. Ve kayıt yanıma, eşit ve bir hay vermene. Kayıt gözlerim ben, çağırırım seni, atıp gitme. Ve bir hay vermene, gayet gözlerim ben, çağırırım seni, atıp gitme beni. Seyran bizim verilişimizə olduqca maraqlı. Əli Haqverdiyevin bilavasitə gözəl əl işlərini, onun xarakteri, duymasını, yəni biz hər bir işdə görürük, qrafik işləri, portretlərini gətirib və foto şəkilləri də vardır. Əfsuslar olsun ki, biz ancaq bir ikisini, üçünü göstərə bilirik, amma çox maraqlı bir fotodur bu. Bu, Əli Haqverdiyevin atası, məşhur rəssam Həsən Haqverdiyev, bu Əli, bu anası Güllü xanım. Deməli, Seyran deyir ki, müharibə vaxtı bir-iki günlüyünə gəlir. Bir həftəlik gəlir Bakıya, şəkil çəkdirir yuxarıda dostları, tanışları ilə birlikdə və sonra gedir, əsir düşür və yəni tali. Və burada da Güllü xanımdır, Əlidir. Zemfira xanımdır. Bəli. Yəni, çox maraqlı. Müharibə illərində. Müharibə illəri, gözəl. İndi bizə gözəl görünür, amma bu tarixdir. Bu tarixdir. Və Sevdə xanım, istəmirəm verilişimizdə darıxsın, yəni danışmasın istəyirəm. Paralel şəkildə, hamımız birlikdə danışaq. Və Sevdə xanımın əlbəttə, Sevdə xanımın gördüyü Əli Haqverdiyev, bir cür Haqverdiyevdir. Zeyran ki, bir cürdür, mənim ki, bir cürdür. Bunlar hamısı təbiyyidir. Ümumilikdə biz hər birimiz danışanda onun bir tərəfini, bir çalarını aça bilirik. Sevda xanım, sizin söhbətiniz yarım çox qaldı istəyirəm. Əli, mən elə başlamamışam. Mən qayıdıram, indi səsini də eşitdim, mən qayıdıram 67-68-ci illərə. O illərdə mən, deməli, İki fakültet bitirmişdim, bəstəkarlıq fakültəsi, ürəyimdə həmişə yaşayan Qara müəllim və fortepianada da Brenner, profesor Brenner, o da unudulmaz gözəl. Və ümumiyyətlə, o dövrün müəllimləri, mən deyərdim ki, təkrar olunmazdılar. Həmişə bizim qəlbimizdə yaşayırlar. Və mən, bizim də Qara müəllim həmişə tələbəlik illərimiz qurtarmışdı 1962-ci ildə. Ancaq həmişə o bizdən deyərdi, o vaxtı, bütün vaxtı Bakıda idi, deyərdi ki, gəlin mənə göstərin, nə yazırsınız. Və bir dəfə mən 67-ci il idi, dedi ki, O vaxtı da gözəl bir bəstəkarımız vardı, o rəhmətə gedib, Məhməd Quliyev. Elə oldu ki, mən də o da sınıfına yığılırdıq. Elə onun operasında da oxuyub, tağdalmış, ora gətirirəm. Deməli, elə oldu ki, o dedi ki, Məhmədə dedi ki, sən yazarsan aldanmışsın. Mənə dedi ki, sən yazacaqsan Azərbaycan nağılları əsasında opera. Mənim üçün biraz belə gəldi, çünki mən o səmtə fikirləşmirdim, mən o vaxtı daha çox kamera, instrumental, fortepiano olduğu sevirəm, pianist olmuşam və ona görə də onları. Və özü
nəzər saldı. Bu qədər diqqətlilik müəllim böyük müəllimidir, dahi müəllimidir, dahi bəstəkarıdır, dahi insandır, dahi müəllimidir. Və o librettanı dedi ki, Tələt Eyyubla danışarsan, Tələt Eyyubovla, özü də gətirərsən, mən baxaram, özü baxdın. Məmmədin də operasının librettasına, mənimkinə də öz qeydlərini elədi, sonra dedi ki, işdə. Deməli, elə oldu ki, bizim o hazırlanmağımız, Məmmədlə mənim operamın dinləyişi, opera teatrında 1975-ci ildə mart ayında Məmmədinki oldu dinləyiş, ümumi ictimai hamı yığılır orada opera teatrında ifa ilə. Çalmaqla xeyir. Bəli, bütün oxucu müğənnilərlə. Bir müşahidlə, bəli. Və mənim ilk Əli ilə tanışlığım məhz onda mənə Qara müəllim dedi ki, Əli Haqverdiyevə qulaq as. Orada məndə Əkram Şah vardı. Orada bariton lazımdı səs. Və mənim ilk ünsiyyətim, yaradıcılıq bu operada başladı. Və bizim o qədər gözəl, o zaman Lütfiyyə Rimanovadır, Xədicə Babayeva gözəl. Əli Haqverdiyevə məhz şahı tapşırdı. Onun bariton səsidir, möhkəmə səsidir və belə cavan vaxt idi lap. Və bu dinləyişdə onlar elə gözəl ifa elədilər bunu. Elə gözəl ifa elədilər. Çox belə qəbul olundu opera teatrında tamaşaya qoyulmaq üçün. Çox əfsus ki, müxtəlif dəyişmələr oldu orada. Nə oldu? Ancaq mən ondan sonra da onunla yaradıcılıq ünsiyyətim başladı. Mən sonetlər yazırdım. Sonra biz onunla Azərbaycan Dövlət Konservatoriyasının böyük zalında konsertlər verirdik. Mənim vokal musiqimi Əli ilə mən ifa edirdim. Fortepianoda Əli oxuyurdu. Bu bir. Mənim hətta bəzi yazılarım diskdə qalıb, CD-də yadigardı. Ancaq son illərdə mən bir ballada oxudum Cabir Novruzun Ulu Dünya Gözəl Dünya. O qədər dərin mənalı bir şeydi ki, o mahnı deyildi. Orada mən deməli bir ballada yazdım. Artıq Qara müəllim yoxdu. O zaman Cövdət Hacıyev idi. Bəstəkarlar İttifaqında dinləyişlər olurdu. Mənə dedilər ki, hazırla ifa ilə gəlginə qulaq asacaqlar. Biz orada əsərlərimizi göstərirdik. O zaman orada Cövdət Hacıyev idi, Tofiq Quliyev idi. Belə sənətçilərimiz var idi. Mən sizə deyim ki, onu elə oxudu. Məndə çox şükür ki, yazılıb bu ballada. Hətta Cövdət müəllim dedi ki, bu kiçik operadır. 35 dəqiqəlikdir. Orada böyük mövzudur, çox lazımlı mövzudur. Elə oldu ki, onun rəhmətə gedən ili idi. Nəysə, dedim ki, fikir eləmirdim ki, bunu götürüm. Mənim partiturası var. Ancaq onu nəysə təşkil eləməmişdim. O da bir iş idi də. Nəysə, elə oldu ki, dərs ili başlayırdı. Bizim Bakı Azərbaycan Dövlət Konservatoriyası da o zaman. Sentyabrın 3-ü idi. Onun rəhmətə ilgidən ili hansı idi? 92-ci il. 92-ci ilin sentyabrın 3-ü. Mən professorlar otağına biz qol çəkməliydik. O da orada işləyirdi, mən də işləyirdim. Elə oldu ki, o da girdi ora, mən də oradayım. Mən orada qol çəkirəm. Mənə dedi ki, vaxtı uzatma da, gəl bu balladanı, Ulu Dünya Gözəl, gəl bunu radioda yazaq, belə olsun. Yəni ki, şəkli də hər şey olsun da. Dedim, yaxşı, amma çox istiydi. Dedim, Alik, ona Alik deyirdi hamı. Dedim ki, axı, indi istiydi, qoy, biraz sərin olsun eləyərik. Onun ardıca elə, neçə gün keçdi ondan sonra? 11 gün. Bir gün mən o hadisəni eşitdim. Ancaq yenə deyirəm ki, şükür ki, bu qalıb, bu ifa qalıb. Çox, mənim həyatımda çox vacib idi bunun ifası, çox. Mənim sənətlərimi də oxuyub, konsertlərdə, romanslarımı da oxuyub. Çox onunla işləməyin özü, bilirsiniz necə idi? O birisi müğənnilərlə sən işləyəndə, məsələn, məşq eləyəndə, sən gərək bir neçə dəfə məşq eləsən. O mənə elə gətirirdi ki, mən o qədər onu fikirləşib duymuşdu ki, o qədər. Mən heç də demirdim, artıq o öz daxilinə keçirtmişdi o əsəri, oxuyurdu, deyirdim, çox sağ ol. Belə bir müğənni idi. Onun insanlıq keyfiyyətləri də çox gözəldir, çox. O qədər incə, nazik qəlbli bir insanıdır, o qədər həssas insanıdır, səni duyardı o saat. Heç mən onunla məşq eləmirdim. Biz çalanda elə bil ki, biz 10 dənə məşq eləmişik. O qədər
bizim kontaktımız çok yaxşıydı o cürə. Mənim üçün çok önemlidir. Onu mən həmişə hatırlayıram, o kadar hatırlayıram. İndi fikirləşirəm, həmişə bu balladanı da çok fikirləşirəm ki, görəsən mənə indi bunu kim oxuya bilər? Hələ onu fikir eləyirəm. Sevda xanım, danışdığı o sözlərdən doğrudan da o sətir arasında o fikirlər də gəlir ki, onun ümumiyyətlə müraciət elədiyi, o əsərlər, repertuar seçimi də həddindən artıq həssas yanaşırdı. Burada Avropa klassikasıdır, Rus klassik musiqisidir, Azərbaycan klassik musiqisidir. Həm iri həcimli əsərlərdə, həm kiçik kamera əsərlərində hər zaman biz Əli Haqverdiyevin öz dəst xəttini görürük. Baxmayaraq ki, çox Sevda xanım buyurdu öncə ki, çox məşhur ifaçılar artıq mühitinə o gəlmişdi gənc ikən. Artıq özünün qeyd elədiyi kimi Lütfiyar İmanov var idi, orada Ağababa Bünyadzadə var idi, böyük sənətkarlar var idi. Və yazır ki, mən çox xoşbəxtəm ki, mənim qabağıma həmişə böyük sənətkarlar çıxıbdır. Gülbül çıxıbdır, Niyazi çıxıbdır. Yəni, rəssamlıq uçuluşasında oxuya-oxuya paralel şəkilində Mithət Ətməyədəv onu görübdü, uçuluşan direktoru onu dəvət edib oxumağa. Milovanovun sinifində oxuması, Tartak, sonra konservatoriyada Bülbüldə deyir, əfsuslar olsun ki, deyir, Bülbüldə çox az oxudum. Çünki sentyabr ayında elə vəfat edən vaxtı da elə o zamanlara düşür sentyabr-oktyabr aylarına. Amma sonra çox müəllimlərindən dönə-dönə razılığını bildirə-bildirə. Yəni onun hər zaman o alicənablığını insanlara həddindən artıq həssaslıqla yanaşmasını görürsən. Və Zemfira xanım da o xatirələrində yazanda hər zaman o nənənin yanında olan mühiti göstərir. Və o deyir, bəlkə də savadı yox idi, amma o müdrikliyinlə o nə qədər bizi hər zaman yönəldibdi. Oxumaqda, maraq dairəsində, hər bir addımda biz bax o qayğını, o arxanı hər zaman hiss eləmişik. Sonra bir onlar əlavə edin. Görün ki, necə o təsir bağışlayır ki, o həqiqət üzüyünün operanın ən cavanı Əli idi. Və o qutarandan sonra Qara müəllim həmişə öz fikirlərini deyirdi, özü də Qara müəllim həmişə düzə-düz deyərdi. O heç vaxtı elə-belə söz deməzdi. Ona görə də o mənə dedi ki, ona fikir ver, gör, nə yaxşı müğənnidir, necə oxudu Əkram Şah, Əkram Şahı Cavan Əli. Bilirsiniz necə yaratmışdı onu? Mən onu unuda bilmirəm. O təkrar olunmaz bir şəxsiyyətidir. Mənə elə gəlir, indi qulağı asanda da fikirləşdim ki, necə gözəl, özünə məxsus tembrə var gözəl. Bəli. Və təbii biz bir veriliş əsnasında bütün o məqamları toxuna bilmərik. Vaxt qənaət deyilir. Amma gəlin birlikdə naməlum zirvədə mahnısına qulağı asaq Qazner Matusovskinin musiqisini. Дымилась роща над горою, и вместе с ней горел закат. Нас оставалось только двое из 18 ребят. Как много их друзей хороших лежать осталось в темноте. У незнакомого поселка на безымянной высоте. У незнакомого поселка на безымянной высоте. Светилась падая ракета, как догоревшая звезда. Кто хоть однажды видел это, тот не забудет никогда. Он не забудет, не забудет атаки яростные те. У незнакомого поселка на безымянной высоте.
у незнакомого поселка на безымянной высоте. Над нами месяцы кружили, и было видно, словно днем, но только крепче мы дружили. Под перекрестным арт-огнем, и как бы трудно ни бывало, ты верен был своей мечте. У незнакомого поселка на безымянной высоте. У незнакомого поселка на безымянной высоте. Мне часто снятся все ребята, друзья моих военных дней, землянка наша в крови наката, сосна сгоревшая над ней, как будто вновь я вместе с ними стою на огненной черте. У незнакомого поселка на безымянной высоте. У незнакомого поселка на безымянной высоте. Yani o biz her mahnada o mahnanın ruhunu, nəbzini tutmaq, o role girmək, obraza girmək. Mən Sevda xanımın öncə danışanda bir ki seyran gətiribdi, onun Əli Akber Zeyvan elə bir ki arxivindən gətirdiyi şeylər çoxdur, yenə deyirəm, verilişə sığışdıra bilmirik. Amma istəyirəm seyran danışa-danışa mən Çingiz Sadıqovun rəsmini, portretini göstərdim. Necə obrazı doymaq qabiliyyəti olduqca, olduqca güclüdür. Burada, məsələn, Amal Əpəna havadır. Yəni, bunu xüsusilə oturub saatlarla yazmayıb. Bir neçə dəqiqə əsnasında, ya tamaşa vaxtında, və yaxud məşq zamanı, və yaxud çay içən məqamda özü yazır. Buyurun, Seyran. Buyurun. Mən elə bunu dilə gətirmək istəyirdim ki, Sevda xanım çox doğru buyurdu. Əli Haqverdiyevin opera sahəsi çox önəmli bir sahədir və orada Mamet Quliyevin operasında Kösa rolündə yəni yer almışdı. Daha sonra əcnəbi bəstəkarların yəni əsərlərində aparıcı rollərdə olub, epizodik rollərdə olub. Bunların içərisində Verdi'nin Rigoletto operasında çok belki muhteşem en muhteşem çok, yani çok. Rolleri en üstün belki yani sonra Faust operasında Mefistofil'in daha sonra Bizen Carmen operasında Escamillo Atello'da Iago'nu Atello'da Iago operası özel hususi olarak da yani ki Atello'da Iago'nu bizim hürmetli piyanistimiz Çingiz Sadıq mənim xatı yadımda da yani 93. illerde bir illi yani ki yad edildi Kirxada ve bu orada Çingiz Sadıqov çıxış eləyərkən dedi ki, məsələn siz dinləyərdiniz, yəni necə bir yağ idi yəni. Və bu sözlərində yəni ki, bir çox imalar var idi. Və bunu demək istəyirəm ki, Əli Haqverdiyev bir yaradıcılığında bir ifadə ustası idi, yəni deyə bilərəm. Məsələn, ifadə ustası. Və bu ifadə ustalığını da istər onun rəsm sənətləri əsərlər olsun. Yəni burada daha çox qrafikadır. Yəni ki oraya əks etdirir. Yəni oradan bəhrələnərək yəni opera sənətinə yəni ki daşımış olur. Belə bir üzvü bir daimi olaraq bir elə bir ki münasibət var idi, bir ünsiyyət var idi öz özlüyündə. Özü də deyirdi, obrazı ucuma əvvəl yaradırdı. Digər tərəfdən də Sevda xanım vurguladığı məqam ki, məsələ Əli Haqverdiyev bu həmən yəni elə bir ki repetisiya olmadan, məşq olmadan yəni gəlib canlı obraz yaradırdı. Hansı bir obraz olsa olsun, yəni ki, musiqi surəti teatrda mı olsun, deyəlim ki, kinoda mı olsun, deyəlim ki, və ya təsviri sənətdə olsun, bu canlı surətlər yaradır.
Bu da onun hayatından gelen bir doğrudur. Meziyet idi. O bayağı işte ben zaten vurguladığım ki hayatı onun hele bir ki de çünkü hayatın çok sevme bir insanıydı. Hem de istidat, büyük istidat. Seyran, bilirsiniz bunu ne kadar musikçilerle, ümumiyyətlə yaradıcı adamlarla ünsiyyətdə olursan, görüşürsən. Mən Əli Haqverziyev haqqında bir dənə mənfi bir şey işitməmişəm indiyə qədər. Doğrudan da onun böyük insan, böyük yaradıcı, çox maraqlı insan olmasını hamı vurğulayır onu. O həbbət yani bizim üçün çox böyük bir şərəfdir və maraqlı bir mövzudur yani həqiqi mənada. Nə üçün belədir? Amma məsələn mən də Əli Haqverdi içdən tanıyan bir insanam. Bəzən məsələn üsyan edərdi. Bəzən belə yani hələ bir ki bir yaradıcı üsyan eləməldi, narazı olmalıdır. Yani coşardı, əsəbləşərdi. Diğer tərəfdən də yani ki bir fərqli bir üzünü görürdük. Yani birdən bir yani ki inanılmaz dərəcədə yani ilahi dərəcədə bir mərhəmətli bir insan. Və necə bu iki hələ bir ki bir fərqli bir xasiyyət bunun bir insan içərisində yani cəmləşə bilirdi. Yani bu mənim üçün maraqlıdır. Buradan bir maraqlı bir mövzunu hətta bir xatirələr yani sizə yani dilə gətirmək istəyərdim. Biz uşaq idik, kiçik olaraq, əli dayı da gələrdi, bizə nağıllar oxuyardı. Biz o nağıllarda da yəni sevgi sözü keçir. Biz de uşaq, yəni 5-6 yaşında sevgi nə oldu, nədir? Deyirəm ki, əli dayı, sevgi nədir? Birdən biri belə tutuldu, baxdı gözlərim, deyir ki, bilirsən, deyir, sevgi deyir, gözəlin deyir, gözləridir. O, bəzən özüm özümdə düşünürəm, deyirəm ki, məsələ, bax, bu əli dayıdan gələn hər halda yəni, bir silədir, yəni, hə, bir ifadə deyir ki, məsələ, bir şeir söyləyər, deyir ki, dilbəra, dildə sənin mehri ruhun can kimidir, şərbət ilə əl-ələbin dərdimə dərman, içdən söyləyər, yəni, dərman kimidir. Bax, bunlara istər o sənətinə deyən əks edər, əli dayı opera sənətində, rigaletto, yəni əli dayını ən vacib